Galatasaray klubu UEFA Şampiyonlar Ligasında playoff mərhələsinin ilk maçında qələbə qazanıb. İstanbul Nəhəngi İsveçin Mölde şəhərində eyni adlı komandanın qonağı olub. Aker stadionunda keçirilən oyunda meydan sahibləri Martin Ellingsen'in qolu ilə 8-ci dəqiqədə hesabı açıblar. 25-ci dəqiqədə Sergio Oliveira Cimbom'un bərabərlik qolunun müəllifi olub. Az sonra Mauro Icardi Galatasaray'ı irəli çıxarıb. 2-1. İlk yarıda başqa gol olmayıb. 56-cı dəqiqədə Christopher Haugen tarazlığı bərpa edib. Lakin sarı-qırmızılar qələbə topunu vurmağı bacarıblar. Frederik Mitşo maçda yekun nəticəni müəyyənləşdirib. Mölde Galatasaray 2-3. Qeyd edək ki, bu klublar arasında cavab görüşü avqustun 29-u İstanbul şəhərində keçiriləcək.